Salam, Mantiq və İnformatika kanalımın izləyiciləri. Bu günləri sizlərə Tarana xanımın istəyi ilə matemin məsələlərini izah edəcəm. İlk olaraq burada bunu bilməyiniz ə, vacibdir. Matem məsələlərində matem sürəti bərabərdir informasianın ölçüsü bölünsün zaman düsturundan istifadə edilir. Burada maddənin sürətini biz S maddə, informasiyanın ölçüsünü H, zamanı da T ilə işarə etsək, o zaman S maddə = H bölünsün T kimi düstur əldə etmiş olarıq. Və bu düsturda bizə verilənləri yerinə qoyduğumuz zaman ə, biz məsələni ə, daha rahat ə, həll edə bilərik. Heç bir də onu demək istəyirəm ki, hə əgər həcm baytla Zaman saniyə ilə verilibsə, biz oradakı baytı bitə çevirməliyik mütləq. Yəni ən kiçik ölçü vahidlərini eyni vəziyyətə gətirməliyik. Məsələdə bizə deyilir: "Modem 28800 bit/saniyə informasiya verilişi sürətə malik modem. 1 saniyədə nə qədər həcmdə məxfi nətləyə bilər?" Buradan gördüyümüz kimi bizə S maddəni verir. S maddəm bərabərdir 28800 bit bölünsün saniyə. Və zamanı da verib. T bərabərdir 1 saniyə. Əgər burada bizə 1 saniyə deyil, dəqiqə verilmiş olsaydı, o zaman dəqiqəni saniyəyə çevirmək lazım olacaqdı. Burada isə ehtiyac yoxdur, çünki biz funsuz saniyə verilib, burada da zaman saniyə ilə verilib. Biz də həcmi tapmalıyıq. Həcm bərabərdir sual. Buradan həcmi tapdığımız zaman həcm bərabər olacaq. S madəm vurulsun zamana. H bərabərdir 28000 * 1ə o da bərabərdir 28800 800, bit. Əgər cavablarda bitləm verilmir, baytla verilmiş ol, olarsa Bu zaman belə aldığımız bu biti bayta çevirməliyik. Bayta çevirdiyimiz zamanda ıı, biti 8-ə bölmək lazımdır. Yəni 28000 800-ü böləcək 8-ə 3600 bayt olacaq. Burada da bizə 10, 115 min 200 bit/saniyə sürətə malik olan modem 4 səhifə informasiyanı nə qədər vaxtda ötürə bilər. 4 səhifənin də 7200 bayt olduğunu bizə burada göstərir. İlk olaraq verilənləri yazırıq burdan. Modemin sürətini verib yazırıq S modem = 115 ,300. bit per saniye Hacmi da bize veribdi 700 7200 byte zamanı göstərən istəyir, t bərabərdir sual. Bu zaman biz baytı bitə çevirmək üçün 7200-ü vuracağıq 8-ə. Olduğu kimi saxlayaq, yəni bu şəkildə saxlayaq, ixtisarlar apardığımız zaman ə, rahat olar bizə. Verilmiş düsturdan t-ni tapdığımız zaman t bərabərdir t bərabərdir h bölünsün s maddə Buradan da yaza bilərik. Yəni verilənləri əsasən yaza bilərik. t bərabərdir 7200 48 bölünsün 115 min 200. Burada sıfırlarla buradakı sıfırlar xırtsa gedir. Bərabərdir 0.5 saniyə. Olaraq alırəm. Əgər bizdən saniyə olaraq soruşursa, 0.5 saniyə edir. Əgər dəqiqə soruş, dəqiqə kimi soruşarsa, cavabımız 30 dəqiqə edəcəkdir. Növbəti model məsələsinə baxaraq, burada da bizə yenə S maddəmi verilib. S maddəm 12500 bit/saniyə. Sürətə maraq olan model 2 saniyədə nə qədər həcmdə informasiya ötürə bilər? Tənzidə verilib T = 2 saniyə. Həcmi soruşur birdən. Bizdən H varlardır. Sual Deməli, yazıcı h bərabərdir. S modem vurulsun zaman h bərabərdir. 12500 vurulsun 2 da bərabərdir. 0, 0, 0, 4, 5, 25 min bit. düz formada da ola bilər. Əgər bu formada olmazsa, byte-la göstərilsə 25000-in bunacə 8 bit. 3000 125 bayt olacaq. Növbəti məsələmizə də baxaq. Madəm, madəm hansı sürətlə 4500 bayt informasiyanı 2 saniyədə ötürür? Burada bizə H-i verib, yəni həcmini verib, H bərabərdir 4500 bayt. Zamanı verib T bərabərdir 2 saniyə. S madəm bərabərdir Su. Burada biz bayt olduğu üçün bitə çevirəcəyik. Bitə çevirmək üçün də bizə verilən ədədi 8-ə vurmalıyıq. 4500 vur 8. İndi isə S maddəmi tapmaq üçün xarici gördüyümüz S maddə bərabərdir H bölünsün C düsturundan istifadə edəcəyik. S maddə bərabərdir həcmimiz 4500 bur 8 1 2 bərabərdir. Burada 2-n 8-i ixtisar etsək 4 qalır. Aldığımız ədədi bayta çevirdiyimiz zaman isə 8-ə bölürük. Cavab olur 2250 bayt. Bu günlük bu qədər. Növbəti daşlarda görüşərək. Əgər videomuzu bəyəndinizsə bəyən düyməsinə basmağı unutmayın. Hər hansı suallarınız olarsa şərhlərdə verə bilərsiniz. Kanalımıza abunə olaraq da bizə dəstək oltsanız çox sevinərik. Hələlik sağ olun.